bizdə digər raketləri və bu raketlər heç də onlardan geri qalmır. Bu, informasiya cəbhəsində olan bizim mübarizəmizdir. Bu, ümumiyyətlə, dinç quruculuq diplomatiya sahəsində, yəni bir çox masalarda bizim əsgərlərimiz səfərdar olur, əsgər və zabitlərimiz. Belə sahələrdən biri də, demək, virtual Azərbaycan layihəsidir və o layihəni biz təqdim edəcəyik. Nurəddin bəy, Nurəddin Mehdiyev bizim qonağımız da virtual Qarabağ layihəsindən danışacaq bizə informasiya kommunikasiya mərkəzinin sədridir. Xoş gəlmişsiniz, Nurəddin bəy. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Çox yaxşıdır ki, bizim vətəndaşlarımız, ümumiyyətlə, strukturlarımız bəzən ilk baxışdan, bəlkə də bu məsələdən uzaq görünən strukturlar hər bir səfərbər olaraq neysə bu mücadilədə tövsiyəsini verməyə çalışırlar. Amma virtual Qarabağ, yəni ümumiyyətlə, informasiya və kommunikasiya texnologiyaları heç də bu sahədən uzaq olan sahə deyil. Əlbəttə, birbaşa bu işin ilk günlər, birbaşa içində olan bir sahədir və virtual Qarabağ layihəsi. Bu barədə siz bir məsələnin necə deyərlər, içində olan bir adam kimi bizə bilmədiyimiz şeylərdən danışa bilərsiniz mi? Yəni, necə gedir bu sahədə? Bu layihənin özü, öz mahiyyəti nədən ibarətdir? Hansı nəticələr siz gözləyirsiniz və hal-hazırda hansı nəticələr var? Çox sağ olun, minnətdarım sizə. Dağlı Qarabağ layihəsi 2013-cü ildə fəaliyyətdədir. Bilirsiniz, uzun illər qeyd olunduğu kimi Azərbaycana qarşı ermənilər təkcə torpaqlarımıza təcavüz eləməyiblər, onu işğal eləməyiblər, həm də informasiya məkanında. Eyni zamanda diaspora lobby qruplarının fəaliyyətində biz bunu görə bilərik, diaspora təşkilatlarını bu işə səfərlər eləyiblər və bu bizdən dövlət olaraq, xalq olaraq onu təbii ki, tələb edir ki, biz artıq bütün sahələrdə neçə illər bundan əvvəldən hücum taktikasına keçək və öz həqiqətlərimizi dünyaya yayaq. Bu baxımdan Azərbaycanda bir çox layihələr kimi virtual Qarabağ layihəsində meydana çıxdı, ərsəyə çıxdı. Bu ideya 2013-cü ildə ərsəyə çıxdı və Azərbaycan Gəncliyi dövlət proqramı 2011-15-ci ildə dövlət proqramı uyğun yarım bəndən olaraq fəaliyyətə başladı. Bu çərçivədə bir çox işlər görüldü. Əsas məqsədimiz təbii ki, belə bir platformanın qurulmasında əsas məqsəd Qarabağı və ya bizim tarixi torpaqlarımızı bir virtual məkana sığdırmaq deyildi. Onu kiçik bir məkana sığdırmaq deyildi. Əsas məqsəd Qarabağ və Azərbaycan həqiqətlərinin dünyaya yayılmasında və xüsusilə də vizual imkanlarla, multimedia imkanları ilə deməli, dünyaya çatdırmaq, bu həqiqətləri çatdırmaqdan ibarətdir. Məqsəd bundan ibarətdir. Və hesab edirəm ki, Gənclər və İdman Nazirliyinin dəstəyi ilə həyata keçirilən bu layihə bir sıra işlər gördü və Azərbaycan həqiqətlərinin, Qarabağ həqiqətlərinin dünyaya yayılmasına öz tövbəsini, kiçik olan tövbəsini verə bildi. Siz bunu necə qiymətləndirə bilirsiniz? Nurəddin bəy, yəni ki, hər bir layihənin, yəni çatdırı nəticələrini qiymətləndirməsi üçün bir göstəricilər olur da, yəni əlbəttə göstəricilər olur. Alətlər olur və s. Əlbəttə alətlər olur. Bu son vaxtlar, ümumiyyətlə, dərdə olan sosial media alətlərdir və biz sosial media hesablarımızla, YouTube kanalımızla, baxışlarla bunu müəyyənləşdirik. Gənclərlə görüşümüzdə, insanlarla, vətəndaşlarla görüşümüzdə, onların rəyləri əsasında müəyyənləşdirə bilirik ki, biz bir qədər fərqli işlər qoya bildik. Məsələn, Azərbaycanda toxunmayan mövzulara, bugünə qədər, məsəl üçün, belə deyək ki, sənədli film, belə deyək ki, formatında toxunmayan mövzulara toxunduq. Məsəl üçün, biz ilk dəfə olaraq Zəngəzur sənədli filmini istehsal etdik. Bəli, bizim arxamızda, özünüz görürsünüz ki, ekran var, tamaşaçılarınızı da izləyə bilirlər, bu sizin layihədən olan görüntülər. Bəli, müxtəlif layihələrimiz var. Məlum olur ki, Qızqalasız Cəbrayildə də varmış, bax, bu, bunlar hamısı bərpa olunacaq. Cəbrayildə də Qızqalası var, biz elə ekranda da tamaşaçılarımızın göründüyü kimi biz işğal altında olan rayonlarımızı artıq rayonlarımız, rayon şəhərlərimiz, rayon məktəblərimiz, kəndlərimiz işğaldan azad olunur. Deməli, bunları biz
O dövrdən başlayaraq 3D formatında bərpa etməyə başladıq. Bu əsasən tarixi memarlıq abidələridir, bu əsasən işğaldan əvvəlki inzibati binalardır, yaşayış xidmətləridir. Yəni bu foto ve videoların əsasında, yoxsa insanların xatirələri əsasında burada çox məsələlər rol aldı. Bu çox çətin bir prosesdir, siz bunu bilməmiş deyilsiniz. Burada həm foto, həm video, həm xatirə, insanların xatirə və bir də o bölgədən olan insanların xatirələri və eyni zamanda mütəxəssislərin fikirləri, rəyləri. Biz çünki yaratdığımız işlərə bir elmi nəzərimiz var. Çünki elmin təsdiq etmədiyi, hansısa faktın dəqiq, fakt təsdiq olunmursa biz onu istifadə edə bilmirik. Və ona görə də bir sıra rayonlarımızı, bir çox rayonlarımızı, misal üçün Ağdam, Kəlbəcər, Laçın, Şuşa, Cəbrayıl, Qubadlı, Zəngilan bu rayonlarımızı 3D formatında bərpa etdik. Bugün yaxın günlərdə biz Füzuli rayonunda bitirdik və burada elə abidələr var ki, həqiqətən 1-ci Qarabağ müharibəsində də dağıdılmışdır. Və indi də aldığımız məlumat, məsəl üçün, Füzulidə Şeyh Babur xanəgahı var. Məsəl üçün, bu xanəgah çox maraqlı bir abidədir. Ümumiyyətlə, Füzuli rayonu tarixi memarlıq abidələrlə çox zəngindir və bu Azərbaycan xalqının irsidir. Bu abidənin məsəl məscid hissəsini dağıtmışlar 1-ci Qarabağ müharibəsində. Minarə qalmışdı və türbə qalmışdı. İndi aldığım, yəni eşitdiyim qədərilə aldığım məlumata görə onlar indi həmin minarəyə də zərər vermişlər. Biz bunları bərpa edirik və əlbəttə burada bizim işlərdən gələcəkdə həmin rayonlarda müəyyən abidələrin, tarix abidələrin bərpası, dağıdılmış abidələrin bərpasından istifadə oluna bilər. Amma burada əlbəttə ki, peşəkar memarların, mühəndislərin də nəzəri olmalıdır və onun xüsusi planı hazırlanmalıdır. Amma mən düşünürəm ki, biz zərərin qiymətləndirilməsi mərhələsində də biz sizin bu layihədən faydalanacağıq. Yəni, mən nəyi demək istəyirəm? Prokurorluq istintaq aparır. Və ümumiyyətlə ermənilərin, işğalçıların, Azərbaycan ərazisində törətdiyi cinayətlərin təfərrüatlarının istintaq materialları olaraq araşdırır. Və biz bu zəyəri də dəyərləndirməliyik. Çünki özünüz də ölkə başçısının çıxışlarında da gördünüz ki, biz onları ədalət məhkəməsində cəlb edəcəyik. Özünüz müraciət edin bu məhkəməni onlara və göstərəcəyik ki, siz nə qədər düşmə münasibət bəsləmişsiniz Azərbaycana, Azərbaycan torpağına da özünüzə mənimsəmək istədiyiniz Qarabağ torpağında siz hansı vəhşiliklər törətmişsiniz, o cümlədən mədəniyyət abidələrinə və digər mülki infrastruktura hansı zərərlər vurmuşsunuz. Mən indi bir balaca gördüm təsvirlərdən, orada hətta köhnə obyektlərin adları kirlə əlifbasından gedir. Yəni, biz sonuncu dəfə necə görmüşsünüzsə, həmən kəndləri, qəsəbələri olduğu kimi bərpa etmişsiniz. Bu, çox dəyərli bir informasiyadır, müxtəlif istiqamətlərdə. Həm diplomatiya sahəsində biz bunları göstərib, o müqayisəli şəkildə göstərə bilərik ki, siz nələr etmişsiniz və necə idi? Digər tərəfdən dediyim kimi, zərərin dəyərləndirilməsi və də Azərbaycan həqiqətlərinin çatdırılması nöqtəyi nəzərinə. Mən bilmək istəyirəm, bax, bayaqlar ona görə təsadüfən soruşmadım. Bu layihənin ölkədən xarici auditoriyaya çatdırılmasında yəni, hansı geri dönüşlər olubdur, hansı rəylər almışsınız, ümumiyyətlə, onların da buna marağı varmı? Çatdıra bilmişsiniz? Çox saylı, deyək ki, maraq var. Xaricdən, çünki qeyd etdiyim kimi bizim layihə çərçivəsində, bu layihə çərçivəsində təkcə rayonlar bərpa olmur, həm sənədli filmlər istehsal olunur, bunlardan Qafqaz Albaniyası gecikmiş həqiqətlər, İrəvan gizlədilmiş həqiqətlər, bundan başqa Qarabağ əcdadlarımızın mirası sənədli filmi qeyd etdiyim kimi Zəngəzur, və sonuncu işimiz olaraq Xocalı Bir Millətin Kədəri adlı sənədli filmimiz və bu filmlər xarici partnyorlarla bir əməkdaşlıq çərçivəsində meydana açılır. Eyni zamanda bir çox dillərə ən azı 3, ən çoxu 5 dildə tamaşaçı özdə dil daşıyıcıları vasitəsilə onlar təqdim olunur. Yəni, müxtəlif dillərlə. Bu filmlərin özəl xüsusiyyətlərindən, səciyyə xüsusiyyətlərindən biri bundan ibarət ki, biz hələ indi çox şükür ordumuz, müxtəlif ordumuz torpaqlarımızı azad edir. Başqanlarımız, komandamız
Canan İlham Əliyevin rəhbərliyi altında, işğal altında olan dövrdə biz oranın real sənətçilərini eləmişik və bizim filmimizi səciyyələndirən xüsusiyyətlərindən biri də bundan ibarətdir ki, işğal altı dövründə də müxtəlif vasitələrlə gerçək video, orijinal video görüntülər, bəzi video görüntülər var ki, bunlar yalnız bizə məhsul və bizdədir. İstər Qocalı filmi, istər də Qarabağ əcdadlarımızın mirası filmində hal-hazırda həm də üzərində işlədiyimiz sənədi filmlərdən biri də Göyçə sənədi filmidir. Deməli, itirilmiş ocaq. Tarixi bir layihədir də bunun. Təkcə tarixi deməzdim, çünki o filmlərdə ta qədim dövrdən həmin diyarlarımızın, həmin ərazilərimizin qədim dövrdən, Azərbaycan xalqının qədim dövr tarixindən bugünə qədər, münaqişə dövrünə qədər. Burada həm də tarixi, həm də siyasi çalarlar var. Yəni, filmlərdə xüsusi mesajlar var və bundan başqa biz uşaqlarımızı da bu animasiya filmlərdə çəkmişik və bu layihələr çox tərəflidir və sualımıza cavab olaraq qeyd etmək istəyirəm ki, bizdə gələn rəylər, YouTube-da yazılan rəylər, deyim ki, gördüyümüz işə verilən qiymətdir, biz bundan çox şadıq və biz şadıq ki, informasiya müharibəsində və son günlərdə gərgin işləyirik və bu işdə kiçik də olsa töhfəmiz veririk. Bu, öz işinizin təbliğatı istiqamətində də uğurlarınız var. Yəni, deyirsiniz YouTube, yəni bir çox məşhur bir platformadır. Bu YouTube-də tarixlə bağlı istənilən bir sualı qoyanda ilk olaraq açıq erməni mənbələri gəlir. Yəni, onlar trendə düşə biliblər. Biz, bax, bu layihə ilə trendə düşmək üçün nə etməliyik, nə etmək bilərik mi? Açıq deyim ki, bu ilk sual deyil, ilk dəfə deyil bu sual verilir. Bu sahədə çətinliklər var. Bilirsiniz, informasiya müharibəsinin müxtəlif alətləri var və bu alətləri, açıq deyim ki, daha müasir alətləri var. Bax, indi Qarabağda müharibə gedir, torpaqlarımız işğaldan azad edirik və indi də Azərbaycan xalqı cəmiyyəti müxtəlif nümayəndələri, xüsusən gənclər çox aktivdir və bu müharibədə yeni-yeni alətlər də öyrənilir. Və buna etiraf eləmək lazımdır ki, biz bu sahəyə bir qədər diqqət etməmişik və burada müəyyən boşluqlar var idi və ona görə də bir çox qurumlar, əlbəttə ki, dövlət bu istiqamətdə çox diqqət göstərdi, amma dövlətin gördüyü işlərlə, belə deyək ki, bu kifayət etmir cəmiyyət, qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyəti, insanların özünün baxışları olmalıdır. Bu baxımdan, bilirsiniz, bu təbliğ olma məsələsi, bizim işlərimizin daha böyük auditoriyaya çatdırılması məsələsi təkcə bizdən asılı olan məsələ deyil. Və ona görə də onu biz ölkə daxilində bir sıra keçirdiyimiz tədbirlər çərçivəsində xaricdə də təbliğ eləmişik. Amma mən son dövrün tendensiyasını belə müşahidə edirəm. Trend məsələsində, yəni səhv eləyə bilərəm trendi, sübsidiyası məsələsində. Amma layihənin populyarlığı və diqqət cəlb etməsini bir mənalı şəkildə deyə bilərəm. Çünki bu Ermənistanın özündə belə deyək ki, çox diqqətlə izlənilir. Bizim portal tək şey sentyabr ayının 27-sindən bugünə qədər olan bir müddətdə unikal giriş, məsələn, portalımız olan unikal giriş 270 min ötmüşdür. Və çox böyük ötmüşdür. Bəli, bugün öz tələbləri var, bu tələblərə biz cavab verməliyik. Yəni, ölkələrin var, coğrafi, real əraziləri, biz də var, virtual ərazi, virtual ölkə, virtual Azərbaycan. Və çox vacib bir məsələ, virtual Azərbaycanın bir qolu da o sizin dediniz. Saytdır, o virtual Qarabağdır, işğal altında olan, şükür ki, azad olundu və bu virtuallıq qaldı. Keçmişdə artıq bir reallığa qoşulur, hətta sizin o layihəniz belə şükür, tək elə olsun. Yəni ki, mən bunu çox alqışlayıram. Ancaq sizə necə? Azərbaycanın virtual aləmi böyükdür. Yox, çünki mən bildiyimə görə digər ölkələrin virtual əraziləri həddən artırılır. Məsələn, Amerika başlayan ələr virtual aləmdən ibarətdir. Yaponiya, qərb ölkələri. Bizdə bunun faiz əmsalı nə qədər? Mən faiz əmsalı haqqında, bütün Azərbaycan haqqında o rəqəmləri deyə bilməyədim sizə, amma ümumi bir baxımı deyə bilərəm sizə. Deməli, bu sahə, ümumiyyətlə, internetin
kəşfindən bitər, 60-cı illərdən bitər, 80-ci illərdə daha aktiv olduğu, 90-cı illərdə daha da gücləndiyi bir dövrlər qlobal informasiya cəmiyyəti deyilən bir anlayışdır. Və bu cəmiyyət öz qanunları və qaydalarını sizə diktə edir və biz onu diktə eləyə bilmirik. Buna görə də istər-istəməz qlobal informasiya cəmiyyətinin qaydalarına uyğun olaraq hərəkət etmək lazımdır və istehsal etdiyiniz məhsul və yaxud da həmin virtual məkana təqdim etdiyiniz məhsullar, kontentlər keyfiyyətli olmalıdır və rəqabətdə dözümlü olmalıdır. Bu sahədə hər şey Azərbaycanda belə deyək ki, ideal səviyyədə demi, əlbəttə bunu bir mənalı şəkildə əvvəllər ideal səviyyədə olubmu, bir mənalı şəkildə demək olur. Amma buna baxmayaraq, informasiya müharibəsi məsələsində, xüsusilə də Ermənistan, ki, əsas bizim düşmən ölkə Ermənistandır və Ermənistan bizim ölkəmiz haqqında təkcə məsələ yəni Azərbaycanla Ermənistan arasında təkcə real müharibə gedmir, həm də virtual müharibə gedir. Həm də virtual müharibə gedir. Amma biz müəyyən bir dövrdə, xüsusilə 2000-ci illərdən başlayaraq bu sahədə üstünlüyü yavaş-yavaş ələ almağa başladıq. Bilirsiniz, bu gün cəbhədə uğurumuzu belə deyək də şərtləndirən amillər var. Bu şərtləndirən amillərdən biri bizim Cənab Ali Başkomandan rəhbərliyində çox uğurlu ordu qurduğumuzdur və bugün ordumuzun peşəkarlığıdır. Bundan əvvəl sahib təşkilatlanmalıdır. Bəlkə bir virtual meydan çata ermənilər üçün. Ermənilər bu Sanasar, Bağdasar qardaşları da ermənilərin rəfsanəsi var. Sanasar Dağlıq Qarabağdır, Bağdasar tutaq ki, Ermənistandır, yaxud deyəsiniz. Bunlar çox döyüşmək istəyir. Gəl bir dənə belə virtual meydan çağırıb ermənilərin bu sarı-bağdasarlarına. Gəlsinlər orada Azərbaycanın Köroğluları ilə, Dəli Həsənləri ilə, bizdə Top Dağıtmaz, Halay, Pozan, bizdə də var da, belə dəli 7777 dəli. Bir müddət bundan öncə Həmid, biz bir sujet vermişdik Xəzər Xəbərdə. Bir Azərbaycan məktəblisi bu hadisələrdən çox-çox əvvəl oyun icad etmişdi. Virtual oyunuydu və Azərbaycanı mərhələ-mərhələ azad edirdi. Azərbaycanın şəraməti varmış da uşağında, görürsən qələbə də gəldi. Yəni, demək ki, orada da elə bizim qələbə çalan uşaqlarımız var. Belə məhsullar var və xüsusən də yeni yetkili gənclər, məktəbli gənclərimiz bu işlərdə aktiv fəaliyyət göstərir. Məsələn, mən nümunə olaraq göstərə bilərəm, xaricdə yaşayan, hansısa bir qələliyyətə səbəbdən valideynləri xaricdə yaşayan gənc insanlar var və məktəbli uşaqlar var ki, onlar çox tərtəmiz danışıqları həmin xarici dildə Azərbaycan həqiqətlərini müxtəlif hazırladıqları proqramlar, müxtəlif verişlər vasitəsilə və oyunlar vasitəsilə təbliğ edir və biz bunun hər gün şahidiyik. Son günlərdə isə biz ümumiyyətlə Azərbaycan cəmiyyətinin çox aktiv şəkildə informasiya müharibəsi apardığını şahidiyik və açıqı mən sizə belə bir şeydə müsaadə edirəm ki, ermənilər bunu tərcüm edirlər. Ki, uzun illər bunlar öyrəşmişdilər ki, bunlar müxtəlif yalanları danışacaqlar. Siz deyəcəkdir, bir də sözünüzü kəsirəm. Biz də oradan da ermənilərə müəyyən qədər gez ötürdük. Onlar bizim ordumuz haqqındır, xalqımız haqqındır, rəhbər heyətimiz, parçalarımız haqqındır. Çox yanlış fikir dedilər. Biz özümüz o şəraiti yaradmışdır ki, qoy Allah aldansınlar. Və onlar doğrudan da aldandılar, indi tərcüm. İndi inanmırlar ki, biz onlara 21-ci əsr müharibəsi modeli vermişik. Onlara döyüş meydanında master class verən Azərbaycan ordusunu dəyərləndirməyə çətinlik çəkirlər. Deyirlər ki, bu türklərdir və yaxud hər hansı bir muzlulardır və s. İtiraf eləyə bilmirlər ki, bu Azərbaycan ordusudur və başa düşə bilmirlər ki, bizim kənardan dəstəyə ehtiyacımız yoxdur. Çünki Azərbaycan xalqı sonuncu nəfərinə kimi hamı vuruşmağa hazırdır. Nə qədər bizim könüllülərimiz var, nə qədər növbəsini gözləyən gənclər. Heç biz böyük ordumuzu heç döyüşə aparmamışıq. Biz məsafədən hələ döyüş edirik. Biz dəqiq nöqtələri atışə tuturuq. Biz sivillərlə vuruşmuruq, dinc əhali ilə vuruşmuruq. Və mənə elə gəlir ki, bax, bu sizin o virtual Azərbaycan səhifələrində bu cür virtual döyüşlər olmalıdır ki, ürək dolu insanlar gitsinlər orada, necə deyərlər, məşq keçsinlər və ermənilər də görsünlər ki, virtual Azərbaycanda var, real Azərbaycanda var və hər iki meydançada biz onları yenirik. Nə üçün yenirik? Çünki ən böyük mədəniyyət hərbi mədəniyyətdir. Mədəniyyət üçünlər üzəngini ixtira etməklə Roma imperiyasını çöktürdülər. Yayla oxu ixtira etməklə mürəkkəb yayla oxu.
buna bütün alimler. Çin imperiyasının dizlerini yere vurmuş. Dünyada öyle imperiya olmayıp ki Türk'ün kılıncı karşısında yere çökmesin, başını eğmesin. Ve 14 Oktyabr tarihinde Nikol Paşinyan, bak Azerbaycan'ın məlum raketi zərbələrindən sonra başını eğerken orada da bak bu bilmiyorum, özünü gösterdi. Bəli, qonağımızla müsahibə ayırdığımız vaxt bitti. Nuradın Bey, çok sağ olun, teşekkür ederim stüdyomuza geldiğiniz için ve bu değerli faaliyetiniz için esas da ona göre daha çok teşekkür düşür. Həmçinin ben demek istedim ki, böyle bir NLP'de, neurolingüistik proqramlaşdırmada böyle bir məqam var ki, insanların her zaman məqsəd verirler ki, bir şeye nail olmak istəyirsinizsə, bir məqsədə çatmak istəyirsinizsə, əvvəlcə onun xəyalını qurun. Ve biz virtual Qarabağın xəyalını qurduq, yani müəyyən qədər, həm də bu bizə virtuallıqdan reallığa keçməyə kömək etdi. Tezliklə real səyahətə, virtualdan real səyahətə keçmək ümidiylə və artıq demək olar ki, bu səyahətlərimiz başlayıb və ilk olaraq bizim ordumuz edilir bir səyahəti, sonra isə biz vətəndaşlar yavaş-yavaş öz torpaqlarımıza gələcəyik və orada yəni öz torpaqlarımızı bərpa etməyə, orada dinç qurucu işlər görməyə başlayacağız inşallah. Bunu arzulayıram ve bir daha tamaşaçılarımıza hatırlayıram ki bizim studiyamızın qonağı İnformasiya Kommunikasiya Texnologiyaları Mərkəzinin sədri Nurəddin Mehdiyevli, o bizə Qarabağ Mütmalı Qarabağ layihəsindən danışdı. Təşəkkür edirik. Təşəkkür edirik. Verilişimizi isə növbəti məlumatla davam